Salam əziz dostlar, hörmətli tamaşaçılar. 20 yanvar Mahmudlardan yenidən sizi salamlayıram. Bugün ikinci videomu çəkirəm və sizi bugün Mahmudların mərkəzində gözəl bir parkla tanış edəcəm. Amma parkla tanışlığa başlamamışdan əvvəl bugün 20 yanvar Azərbaycan xalqı, milləti, dövləti üçün önəmli bir tarixdir. 20 yanvar hadisələri bugün baş verib. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İnşallah müstəqilliyimiz əbədi olsun. İndi isə parkın tanışlığına başlayaq. Park tam Barbaros küçəsində yerləşir və tam Mahmudların mərkəzində yerləşir. Gözəl parklardan biridir. Burada gördüyünüz bu yer, burada yaşayan insanların, yerli cəmaatın, indi çoxsu bağlı olsa da, yerli cəmaatın burada əl işlərini nümayiş elətdirdiyi, aksesuarlar, əl işləri, suvenirlərin satıldığı bir yerdir. Baxın, o tərəfdə məsələn biri açıqdır. Xanım orada toxunma əl işləri məhsullarını satışa çıxardıb satır. Parkın adı Mustafa Şahin Kültür Parkıdır. Mustafa Şahin Kültür Parkı. İndi parkın içinə daxil olaq. Burada gözəl fontanlar var. Zeytun ağacları, kollar, yaşıllıqlar. Mahmudlar Bələdiyyəsinin 2007-ci ildə qoyduğu bir abidə burada var. Kimin şərəfinə olduğu tam deyə bilməyəcəm. Böyle gözəl fontanlar. Yayda da bura bir başqa cür gözəl olur. Çünki o üzərində çiçəkləri olan kollar tam çiçəyi açdığı zaman çox qəşəng görsənir. Uzaqdan, hər yerdən diqqəti cəlb edir. Belə bir fontan var burada. Parkın o tərəfdən girişində oturub çay içmək üçün bir kafe var. Bu tərəfdə isə uşaqların əylənməsi üçün istirahət, uşaqların oynaması üçün güşə var. O tərəfdə valideynləri ilə gəlirlər, oynayırlar. Yaşlılar, böyüklər, hamı gəlir bu parkda istirahat edir. Burada qeyd olunub ki, motosiklet girəməz. Bu gördüyünüz yer VC-dir. Bax belə, Mahmudların tam mərkəzində gözəl bir park. Hündür palma ağacları, cürbəcür zeytun ağacları, yaşıllıqlar. Mahmudlar sakinlərinin sevdiyi parklardan biri. Bəli, hörmətli tamaşaçılar, 20 yanvarda növbəti videomuzu çəkirik və birazdan sizinlə sağollaşıb gələn videolarda görüşənə dək. İnşallah gələcək videolarda mən bu yaxınlarda yəqin ki Qazi Paşaya gedəcəm və Qazi Paşa yəni bizim yanımızda Alanyadan sonraki ilçədir. İlçədir, o da Antalya tabedir Alanya kimi və oradan da sizə maraqlı videolar paylaşacağım. Sağ olun, var olun, gələn videolarda görüşənə dək.